Herkese hoşçakalın. Bugün çok eğlence dolu, maraf dolu videonun karşınızdayım. Bu videomuz nedir? Gel size diyeyim. Bu videomuzda TikTok ayetlerini 99% bilirecek. Herkes telefonunda TikTok var, yüzün diye. TikTok ayetlerimiz böyle şeydi ki, bakın birinci başlayacağız, siz başlayacaksınız. Bir kabrınızın malı, bir telefonunuz. Neye lazımdı? Gel size başlayalım. Kabrın demeyin, beni kardeş git, beni kabrı al. Xəstə gəlmə, bir maddimdən çoğat git kabrını al. Alabilirsin. Telefonu koyayım. Bak kabrımızı tuturuyoruz, köynəmizi atın. Bakın görürsünüzler orada. Ay köynəmizi atın, ne var? Belə sağ verin. Zahidin sonra da kardeş, bunu möhkəm edin. Birden düşer telefonu. Mən deyik deyil o, sonra anahtarınızı deyirsiniz, bəxmə telefonumuzdur. Möhkəm edin. Ya da neyim dar boyunda altına düşen, neyim darısına düştüm. Ya da balış. Baxın, saat üstten saldım telefonda, kabrını alta koydum, telefonu üstten saldım köynəmi üstündən. Və belə qəşəng bilgəsində ağına gəlməyən şey elədik. Halaldı, TikTok olmasa biz bunu orada öyrərdik, hə qardaş. Bax nə gözə bura, uydu. Bura sevginizi şəklini qoyun, ya da ürək şəklinizi qoyun, öz şəklinizi qoyun, uşağın şəklinizi qoyun. Ayrı məndə ortada belə şey çıxır, sizdə telefon belə çıxır ortada. Bilgəsində ağına gəlməyən şey TikTokun ağına gəlib. Təbrik edirik səni TikTok. Birinci TikTok iləmiz alındı. Nədir bu? Alındı. Keçən gündə ikinci TikTok iləmizə. Bəli dostlar, ikinci TikTok iləmizə keçdik. Baxın, bir zartqa qoyan bir telefon lazımdır. Məsəl üçün o mis burada yoxdur dostlar. Xəyal elə evinizdə mis yoxdur, o stul yoxdur. Nədir, bu da yoxdur, peş də yoxdur, heç nə yoxdur da. Telefon da adaptorun yerdə, yəni bu şey nədir, yadına çıxdır üstündə. Yadına çıxdı, özünüz bildiniz. Bu da şey, çox yuxarıdadır. Telefon sağız bura, düşünürüm. Saldım. Belə şey yoxdur, mən telefon haradım, qardaş, yerə qoyam. Mizzat olmayanda telefon belə yerdə salıqlar, ne deyim, pis qalır. Baxın indi, baxın, belirli olur. TikTok ayetlerimiz budur ki, dostlarım. Bunu belə sağsınız. Baxın. Beynimizin %99%-ni işlətsək, belə bir şey alınırmış. Həqiqətə elə bilirsiniz evinizdə. Əncə çox uşaqlıcaq evdə eləməyin, qətiyyən. Uşaq da ya əlini belə qoyar, yanına belə qoyar, əlini belə qoyar, yanına çındırar. Əgər evdə tək isə, evdə tək olanda bunu elə bilirsiniz, mütləq bunu elə bilirsiniz. Əgər evinizdə miz yoxdursa, TikTokun deyilişinə görə, ustul yoxdursa, pet yoxdursa, pəncərə qabağını qoyan şey yoxdursa, bunu eləmə şansınız var. Ona görə telefon zərf qədiyəvər, belə də qalıb, heç nə əziyyətdə görmən, maşallahı var. Bilgisayarın ağına gəlməyən şey, yenə TikTokun ağına gəldi. Keçək onda üçüncü TikTok hiləmizə. Bəli dostlar, üçüncü hiləmizi eləyirik. Üçüncü hiləmiz üçün bir dənə soğan, yenə bir dənə şarj aləti Türklər demiş ki, adaptor. Neçə üçün? İki dəfə. Hamısı telefonla gedir o, öz aramızda. Bura baxın Musa, bunu sağa sıfıra, deyib bunu sonu sağa. Mənə yazmayın da, axmaqsan bunu eynəniz, haradan bilirsiniz, haradan bilirsiniz, hə? Bəlkə alındı, bəlkə alındı. Alınsa superdir, hər kəs 1 kilo suğan alır. İşin var sənə də suğanı telefon zərbiyə qoyurlar. Yanmadınız da, bura baxın, 6-3-5. Çox axmaq, belə elə eləyərlər. TikTok'a asablaşdırmaz, sən öyle deyirəm. Buna sen inanın döldüm, yani dedim elimi de video maraqlı olsun diye. Bəli dostlar, bu sabırsa maska ilə hiləni eləcək, maska ilə TikTok hiləsi. Bilmirəm, qəribə şeydir, necə görə yemək yemək bilsən, gizli yemək yiysən, bir dənə maska, iki dənə maska lazımdır bunun üçün. Baxın, bir dəyə gözləyin, sözümü kəsmədim, baxın. Birini belə. Baxın bir dəmək, bəli, belə olmalıdır. Belə olanda deyirlər, yemək yiyib bilsən, gizlincə gülü polis orada olar, maskanı çatma. Belə, ağzını açın yemək yiyibilsən. Mən hədə məkən yiyim, niyə yemeyim? Normal öz yeməmizi yiyə bilirdik ya. Nə ehtiyac vardı maskaya? Ağızımı gələk 2 metr açayım ki, mən bunu burada salım. Pis başa düşməyin, can deyər. Gələk, maskayamı belə qalandırın.
Böyle olmalı hakikaten. Ne bileyim. Başka yemeğler için gelebilir mesela. Çay zat için gelebilir. Kampi zat için. Makyabası döyüktüm. Yemeği olunur. Yakışı etkili gelesini. Eleyebilirsin yani. Evde bekarsın ben kimi. Oturmuşsun divanda böyle baş aşağı. Ne ineyim ne inemeyim. Böyle eleyebilirsin işte. Bekarçılıktan her şey çıkabilir. Ben dostlar videonun aklına geldi. Eğer benim videolar çoklu çoklu prodüksiyonu gelmek için kanalımıza abone olup like atın. Biz sevindirin de kanalımıza abone çoğal çoğalıcı prodüksiyonu işler gelecek. Keyfiyetli işler gelecek. Böyle işler gelecek. Maska işleri alınmadı. 3 tane alındı, biri alınmadı. 3 tane yedik ya. Yok, 2 tane alındı. Soğan alınmadı. Maska alındı. Telefon göre evimizde miz olmasa alınır, pil gazetinin adına göre. Köyünümüzde sevgilimizin adını, icadını yazmak için telefon alındı. 2 tane alındı, 2 tane alınmadı. Videom eğer hoşunuza gelirse like atmaya asla unutmayın. Buradan çıkan videolarımı izleyip buradan kanalıma abone olabilirsiniz. Bye bye.